Aydın xanım, bugün biz Rusiya mətbuatının, Rusiya rəsmlərinin çıxışlarını diqqət yetirsək, iki ölkə arasında əlaqələrin yenidən bərpa olunması, elə Zəngəzur dəhlizinin yenidən qurulması bu Rusiya üçün daha çox maraqlıdır. Ona görə ki, Rusiya xarici ölkələr çıxış imkanlarını da əldə edə biləcək. Amma bir də var mina xəritələrinin qaytarılması ilə bağlı. Bu xəritələr Azərbaycana təhvil verilmədən növbəti ay ərzində keçilən görüşlərdən nə gözləmək olar? Yəni bununla bağlı da xüsusi müzakirələr aparılmalıdır. Əslində, mina xəritələrinin verilməsi ilə bağlı neqativ addımların Ermənistan tərəfindən atılması onu göstəricisi ki, yaxın perspektivdə danışıqların hər hansısa bir nəticəsi olacağını düşünmürəm. Çünki mina xəritələrinin verilməsi ilə bağlı Ermənistanın xoş niyyət nümayiş etdirdiyi halda proses kifayət qədər sürətlənəcək. Qarabağın Azərbaycan ərazi bütövlüyü çərçivəsində tanınması prosesi həyata keçiriləcək. Zəngəzur dəhlizinin açılması ilə bağlı real addımlar artıq sürətləndiriləcək. Bu da Ermənistanın daxili auditoriyasında kifayət qədər narahatlığa səbəb ola biləcək addımlardır. Bu xəritələrin verilməməsi məhz buna hədəflənmiş, buna istiqamətlənmiş addımdır. Çünki Paşinyan Qarabağın itirilməsi ilə bağlı reallıq, Ermənistan tərəfindən itirilməsi ilə bağlı reallıqla barışsa da, daxili auditoriyanın tam onun əksinə yönəlməsinə, müxalifətin güclənməsinə icazə verə bilməz. Ona görə də bu prosesin uzadılması ilə bağlı əlində qala biləcək yeganə addım, yeganə şans mina xəritələrinin verilməsi prosesinin uzadılmasıdır. Verilsə də, verilməsə də mina xəritələri artıq minalanmış ərazilərin təmizlənməsi istiqamətində real addımlar atılır. Azərbaycan bir çox dövlətlərlə, Türkiyə başda olmaqla, Slovakiya ilə, Xorvatiya ilə bununla bağlı əməkdaşlıq edir, müvafiq qurğuların alınması ilə bağlı real addımlar atılıb. Çox təəssüf edirik ki, mina xəritələri verilmədiyi halda bizim mülki və hərbi vətəndaşlarımız həyatını itirir həmin ərazilərdə. Bunun qarşısını ala bilmirik. Amma digər tərəfdən də proses kifayət qədər sürətli şəkildə həyata keçirilir və verildiyi halda da, verilmədiyi halda da, danışıqlarda uğursuz olduğu halda da Zəngəzur dəhlizinin açılması ilə bağlı addımların atılması, Qarabağda inteqrasiya proseslərinin başlanılması və bu istiqamətdə müsbət addımların atılmasında Ermənistan istəsə də, istəməsə də, noyabr bəyanatından gələn öhdəlikləri yerinə yetirməyə məcbur olacaq.